Tədbir iştirakçıları öncə Ucar şəhər şəhidlər xiyabanını ziyaret edərək şəhidlərimizin əziz ruhunu dərin ehtiramla yad ediblər. Tədbir daha sonra Ucar şəhəri Cümə Məscidində davam edib. Çıxış edən natiqlər Xocalı soyqırımı və şəhidlik mərtəbəsi haqqında danışıb. Bugünkü tədbir Xocalı soyqırımı ilə əlaqəli tədbirdir. Bu tədbir Xocalı soyqırımı haqqındadır. Bu tədbirin də əsas qayəsi, məqsədimiz odur ki, belə tədbirlər vasitəsilə dünya ictimaiyyətinə Xocalı soyqırımı haqqında məlumat çatdırılsın. Bugünkü tədbirimizin məqsədi də bundan ibarətdir ki, bugün Xocalı soyqırımın qeyd eləməkdir və həqiqətləri bütün dünyaya çatdırmaqdır və mən istəyərdim ki, belə bir tədbirləri Respublikamızın hər yerində və dünyada bütün yerdə yaşayan Azərbaycanlılar tərəfindən bu tədbirlər keçirilsin. Qeyd edək ki, tədbirdə vətən şəhidləri ilə bərabər qardaş Türkiyədə baş verən təbii fəlakət qurbanları və Azərbaycanın Tehrandakı səfirliyində baş verən terror hadisəsi zamanı qəhrəmancasına şəhid olan Orxan Əsgərovun da ruhu üçün müqəddəs Qurani Kərimdən dualar oxunub. Tədbirin sonunda Xocalı soyqırımını özündə əks etdirən video çarx nümayiş olunub. Aqil Əsədov, İlgiz Abdurrahmanov, Dünya TV.